Deməli, Fudayl ibn Əyyad rahimehullah deyir ki, "Ədraktu xiyara nas kullum ashabu sünnə və yənhəvnə an ashabil bidə." Deyir, mən xeyirli insanlara çatdım, yəni onlarla görüşdüm. Onlar hamısı sünnə əhli idi və onlar hamısı bidətdən çəkindirirlər. Və Yahya ibn Əbi Kəsir deyir ki, "İzə laqita sahibə bidətin fi tariq, fəxuz fi ghayrihi." Bidət sahibi ilə yolda görüşdüyün zaman, qarşılaşdığın zaman başqa yola keç. وقال ابو قلاب الرقاشي في اهل بدال لا تجالسوهم ولا تخالطوهم فانه لا امن ان يغمسوكم في ضلالتهم və deyir ki onlarla oturmayın. Yəni Abu Qilabə bidət əhli barəsində onlarla oturmayın. Onlarla qarışmayın, yəni birgə olmayın. Mən isə əmin deyiləm ki onlar öz zəlalətini sizi soxmayacaqlar. Və yulabisu aleikum kəsiran mimma ta'rifun. Sizin bildiyin şeylərin çoxunu sizə qarışdırmayacaqlar. Çünki bax Allah təala Quranda buyurur ki وَإِنَّ الشَّيَاطِينَ لَيُوحُونَ إِلَى أَوْلِيَائِهِمْ لِيُجَادِلُوكُمْ Yə şeytan deyir, öz dostlarına vəhy edir. Öz dostlarına vəsvəsə edir ki, sizinlə mücadilə eləsinlər. Bəli, sən sağ üzərindəsən, dəli gətirirsən, yəni görürsən ki, batil sahib, bidət əhli, sənə deyir ki, onda belə olsa, yəni onu, kim onu vəhy eləyir onu? Şeytan. Və artıq səndə olan dəlilləri bilinəm, hansı ki, laxladır. Səndə də o möhkəm elm olmadığına görə sən də özün də artıq uçuruma düşə bilirsən. Şübhələr ona görə bax bu cür gətirir kökünə şübhə gətirir. Bax şeytanlar bu cür gətirir. Və ona görə məsələ nədir? İnsan artıq əmin olandan sonra oturmasın. Fudayl ibn Əyyad rahimehullah deyir ki, "Mən cələsə məsai bidətin fəhzərhu." Fikir hətta deyir ki, kimdir bidət sahibi ilə oturarsa onu özündən oturandan da çəkinin. "Və mən cələsə məsahibil bidə ləm yu'təl hikmə." Kimdir bidət sahibi ilə bərabər oturarsa ona hikmət verilməz. "Və uhibbu an yakuna beynə və beynə sahibinə hisnun min hadid." Mən istəyirəm ki mənimlə bidət əhli arasında, bidət sahibi arasında bir dəmirdən bir qala olsun. Dəmirdən. Hudayl ibn Muhalhil deyir ki, "Ləv kəni sahil bidə idə cələstə iləyhi yuhadithuka bi bidəti hadirtə və fərat minu, və ləkinnə yuhadithuka bi əhadith sünnə fi bədi məclisi, thumma yuduxilu aleykə bidətə fə ləalləhə təlzəmu qalbək fə mətə təxrucu min qalbi." Və bu çox dəhşət söz, buna diqqət edin. Bəzən də qardaşlar da səhlənkarlıq edirlər, sonra da özlər düşürlər problemə. Deməli, Mufaddal ibn Muhalhil deyir ki, "Əgər bidət sahibi, sən onun yanına oturduğun zaman öz bidətini danışsaydı, sən deyir ondan çəkinərdin, ondan qaçardın. Lakin deyir o elə deyil. Lakin deyir o nə vaxt sən onun yanına oturanda başlanğıcda ilk məclislərdə deyir sünnədən danışırlar. Ha? Sonradan bidətini sənə yerləşdirirlər. Fələəllə təlzəmu qalbi ola bilsin, sonradan gələn bidət sənin qəlbinə yapışar, nə vaxt qəlbindən çıxacaqdır. Əvzai rahimehullah deyir ki, "Lə tumakkinu sahibə bidət min cədəl." Yəni bidət əhlinə mübahisə etməyə imkan verməyin. Sizin qəlbinizə fitnə salar və şübhəyə düşərsiniz. Hasan el-Basri rahimehullah buyurur, "Lə tumakkinu udhnayka min sahibə və fəyamrad qalbuk." Sən qulağını bidət əhlinin sözünə imkan yaratma, yəni dinləməyə imkan yaratma və sənin qəlbinə xəstəlik düşər. Sufyan es-Savri rahimehullah buyurur: "Men asgha sam'ahu ila sahib bid'atin wa huwa ya'lamu annahu sahib bid'a, nuzi'at minhu al-isma wa wukkila ila nafsihi." Əgər bir insan bidət əhlini dinləyərsə və özü də bilir ki, o bidət əhli, bidət sahibidir və ondan bir qorunma qaldırırlar. Yəni artıq Allah təala onu qorunmaz, öz nəfsinə həvalə edirlər. Umar ibn Abdülaziz rahimehullah deyir ki, "Men ja'ala dinahu gharadan lil khusumati akthara tanaqqul." Əgər bir insan dinini mübahisələr üçün hədəfə çevirərsə, onun bir hoppanması çox olar. Yəni hoppanması mənasında deyil, haldan hala düşməsi çox olar. Fakt olaraq bilmən görürsüz, insanlar nə vaxt mübahisə girişirlər, bu gün sələfidir, sabah təkfirci, sonra xavarici, sonra nə bilinə, gün nəyin sayəsində? Mübahisə sayəsində. Bax ki, yəni bu sözdə Umar ibn Abdülaziz hətta 5-ci xəlifə adlandırırlar. Yəni o cür insan oldu. Onlar hamısı çəkinirlər. Deməli, məsələ ağır və təhlükəlidir. Və İmam Malik yenə sünnə üzərində sabit qalmağa həvəsləndirərək deyir ki, "Və muhaddirə minəl cidə fi din" və dində, yəni mübahisədən çəkindirərək, "Kulləmə cəənə raculun əcdəl min racul aradnə ən nəruddə mə cəə bihi cibri ilə nəbi s.ə.v." Deyir, hər dəfə bir yəni mübahisə edən bir insan gəldiyi zaman, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin Cəbrayil ona gətirdiyini rədd etmək mi istəyirik?
Yəni kiminsə deyir mücadilə etməsi, yəni onun yəni haqq üzərində olmasını bildirmir. Və bəzən ola bilsin insan bir də sahibi bəlağəti var, danışığı var və danışığı ilə səni bağlaya bilər. Və kiminsə qalib gəlməsi o demək deyil ki, haqq üzərindədir. Və Xalid ibn Haris el-Hüceymi deyir ki, İyyakum və ashabəl cidəl və xusumat fə innəhum şiraru əhlil qiblə. Yəni, özünüzü mübahisə və cidəl sahiblərindən qoruyun, çünki onlar qiblə əhlinin ən şər kimsələridir. Qiblə əhlinin, yəni müsəlmanların ən şərləridir. İbn-i Battar rəhimə Allah deyir, fəllaha fəllaha məəşərəl muslimin, lə yəhmilənə əhədə min xüsnü zanni bi nəfsi və mə əhədə min marifəti bi sıhhəti məzhəbi aləl müxatırə bi dini bi mücələsəti bəədi əhəl Fikir verdi ki, çox çəkindirir. Ey müsəlmanlar kütləsi, toplumu, özünüzü qoruyun. Və sizdən birinindir, öz nəfsi barəsində gözəl zəndə olması, yəni bidət əhli ilə mübahisə etməsini onu vadar etməsin. Fə yəqul udaxil unadir avlə əstəxrə minhüm əzəbə fə innəu əşəddu min fitnəti dəccəl. Və deyir ki, mən onu mübahisə edirəm, onu məzəbindən uzaqlaşdırıram və bu dəccalın fitnəsindən də daha şiddətlidir. Və onların deyir, sözləri qoturdan da daha tez yapışır. Qoturdan da daha tez yapışır. Və əhraqu lil qulubi minəl ləhəb və alovdan da daha güclü yandırır. Və Əbu Osman Sabun Rahimullah hədis əhlinin əqidəsi barəsində deyir ki, və onların əqidəsində, əhlüsün əqidəsindədir ki, bidət əhlinə nifrət etmək, onlardan uzaq olmaq və yarauna savna əzəni min simai əbatilihim onların batillərini dinləməkdən qulaqlarını qoruyardılar. Əllət idə marad bil ədəm və qarra fil qulub o bidətlər ki, insanın qəlbindən keçərsə, qulağından keçərsə qəlbinə yerləşər. Darurat və cərrat iləyə minəl vəsəv və xatarat il fəsli məcərrat və ondan sonra insanın qəlbinə çoxlu zərərlər, təhlükələr və vəsvəsələr gətirər. Sufyan-ı Sövr rəhməllahu deyir ki, mən səmiə bid'ətən fələ yəhkihə li cüləsəihi. Burada çox güzel faydalar var. Əgər de bir insan bir bidət işlərsə, onun yoldaşlarını danışmasın və onların qəlbini onu salmasın. Ola bilər kimsə məsələn alınmadan nəsə işləyibsə, o demək deyir ki, sən də onu salamat insanların yanına danışasın. Və onun səbəbi ilə nə olar? Artıq onların qəlbinə düşər. Və bu barədə çəkindirmək barədə çoxlu sözlər var və bundan sonra tətbiqləri gəlir. Bu sözlərdən sonra sələflər necə tətbiq edərdilər? Hişam ibn Həssən deyir ki, iki kişi İbn Sirinə deyir. İki kişi İbn Sirinə deyir ki, inna fulana yuridu an yatiyaka wa la yatakallam bi şey. Və deyir ki, falan kəs sənin yanına gəlmək istəyir, amma heç nə danışmayacaq. Falan kəs sənin yanına gəlir, bir də təhlildə. Heç nə danışmayacaq. Qala qul li fulan la. O falan kəsə deyir ki, yox, gəlməsin. Ma yatin fa inna qalbi ibn adam da'if. Yəni, yəməyə yəmək gəlməz, çünki deyir, Adəm evladının qəlbi zəifdir. Və inni əxafı ən əsmə aminhu kəlimətən, fələ yərcə qalbi ilə məkən. Mən qorxuram ki, mən ondan bir söz eşitərəm, sonra deyir, qəlbim əvvəlki vəziyyətinə qayıtmaz. Sonra qəlbim əvvəlki vəziyyətinə qayıtmaz. Abdurrazzaq. Abdurrazzaq İmam Əhmədin müəllimi olur. Sanaan, Yəmənli. Və ona birisi deyir ki, öz mütəzilədir bunu deyən. İbrahim ibn Muhammed ibn Abi Yahya. İbrahim ibn Muhammed ibn Abi Yahya mu'tezilidir. Deyir ki, mən bildiyimə görə siz tərəfdə mu'tezilə, yəni Yəməndə mu'tezilər çoxalıb. Əhməd ibn Hanbəl deyir ki, bəli, çoxalıb və onlar iddia edirlər ki, sən də onlardansan. Və sonra deyir ki, mənimlə bu dükana girməzsənmi, gəl danışaq. Dedim ki, yox, xeyr. Deyir ki, nə üçün? Qultu li ennel qalbə zəif. Çünki deyir, qəlb zəifdir və din də qalib gələn üçün deyildir. Qəlb zəifdir, din də qalib gələn üçün deyildir. Yəni, bu sözü kim deyir? İmam Əhmədin müəllim. Yəni, göz, biz sinə döyə bilərikmi? Yəni, bizim qəlbimizdə şübhə döyürüm. Artıq sən bilənləz yol açıq aydındır yəni, və yolunda davam eləməlisin. Ondan sonra insan yəni, artıq problem baş verəsə özünü qınasın. Hətta İbn-i Hüseyin deyir ki, ənə Davusdan kəndə gəlisən hova Talq ibn Həbib Davusla Talq ibn Həbib deyə oturmuşdu fəcəəhumə raculun min əhli əhvə onların yanına bidət əhlindən bir kişi gəlir və deyir ki olar mısın yanınızda oturum Davus deyir ki, əgər sən otursan biz duracaq fəqalə yağfirullahu illəkə ya əbə Abdurrahman
Və o da deyir ki, Allah səni bağışlasın, ey Əbəbdurrahman. Huva zəkə incələs də vallahi qumun. Deyir ki, elə odur. Dur, otursan biz duracaq. Fransa kişi də çıxıb gedir. Yemək, nə şiddətli idilər. Səid ibn Amir, Əsmə ibn Ubeyddən deyir ki, iki kişi bidət əhlindən olan İbn Sirin, Muhammed ibn Sirin, tabinlərdən, böyük alimlərdən olub. Onun yanına daxil oldu və deyir ki, ey Əbu Bəkir, sənə istəyirik səndən bir hədis danışaq. Danışaq mı? Deyir ki, xeyr. Qala fə nəqrav aləyk əyət min kitəbillə və Allahın kitabından bir ayə oxuyaq onda. Deyir ki, yox. Lə təqumən yəni əvlə qumən. Ya siz duracaqsınız, ya da mən duracaqam. Ya durun, yoxsa mən duracaqam. Qala fə xaracna. Deyir ki, biz çıxdıq. Fəqalə bəadul qom, ya Əbu Bəkir, insanlardan biri deyir ki, ey Əbu Bəkir, və mə kənə aləykə ən yəqra aləykə əyətə min kitəblə. Nə olardı ki, Allahın kitabından bir ayə oxuyacaq? Nə problem var idi ki? Qalə inni xaşir ən yəqra aləyə əyər fəyuhərrifənihə fəyəqarrə dəlikə fəqal. Mən qorxuram ki, iki ayə oxuyaq, sonra onu elə təhrif edər, qəlbində qalar. Və Muhammed ibn-i Sirin də bilirsiniz ki, necə insan olur. Demə, 50 il 50 il o insan, sözü ki, ümumiyyətə alim olmaq öz yerində, 50 ildə işanın dəstəmazı ilə süpü qılıb. Yəni, 50 il yatmıyor. Və onun bir sözü var, maraqlı, deyir ki, 80 yaşın var, deyir. 80 yaşında, 80 yaşında insan nə şəhvət olar ki? Və 80 ilin, deyir, 50 ilini işanın dəstəmazı ilə süp namazını qılmışam. Amma yenə qadın fitnəsinə əmin deyiləm. Yani bizden kimse deyir, yox, mən iman mən cürür, problem yoxdur. Səlləm ibn Əbi Muti' ənə rəculə min əshabil əhvə qalə li Əyyub. Bir kişi Əbu Əyyub, Əyyubə deyir, Əyyub rəhiməullah, Əyyub Sıxdiyaniyə. Yə Əbə Bəkir, əsəlükə ən kəlimə. Ey Əbə Bəkir, mən səndən bir söz barəsində soruşuram. Qalə fəvallə və hua yuşir bi isbəi və lə nısf kəlimə. Və deyir, dönüb çıxır və gedən deyir ki, yarım kəlmə belə. Ya gör necə, yəni özlərini çox istəyirdilər. Öz xeyrini istəyir. Ona görə sələflərdən bir söz var, deyir ki, əgər bir kimsənin dini onun üçün izzətli və qiymətlidirsə, onu qoruyar. Ehtiyatlı olar. Yəni, hardan gəldi, elm götürməz. Əgər bir insanın, deyir, dini onun üçün dəyərli deyilsə, o səhlənkardır. Oradan, internetdən, nə bilim, kimdən, yoldan keçəndən, ayaqqabçıdan nə gəldi, götürər. Yəni, deməli, o incə gəldi, götürürsə, din onun üçün nədir? Dəyərsiz bir şeydir. Əgər sən motoru gidin, motor yığdıranda, onun mütəxəssisin, ya, yaxşı motor yığanın yanına girsən, maşın dərin, amma nə problemdir ki, bilər? Laf, səhv də yığsa, yenə düzəldəcəksin də. Yaxud da, məsələn, başqa müalicədən ötürü, ən yaxşı həkim axtarırsan, sən necə dinin üçün sən ehtiyat eləmirsən? Ehtiyat eləmirsən, demək, sənin dinin qiyməti yoxdur. Ona görə yenə Səid Müseyibdən, yəni Muhammed Müseyibdən gəlir. Rəhiməllah da. Deyir ki, inna hadzal amra dinun, fanzur amma taqnu demiz. Yəni bu iş dindir. Baxın siz dini kimdən götürürsünüz? Dini məchuldan, tanınmayan adamdan götürülməz. Adı məsələn isnadlı olur da, məsələn ravilər. Gəlir falan kəsdən, falan kəsdən, o da bir kişidən rivayət olsa, o hədis səhih sayılmır, o zəifdir. Ki, o bir kişi tanınmır kimdir. Ona görə məchuldan tanınmayan adamla benim götürülmür. Ona görə deyir ki, biz o Osman'ın ölümünə qədər biz heç kimdən soruşmazdıq. Osman radiyallahu anh vəfatına qədər, yəni biz kimsə danışarsa soruşmazdıq ki, sənə hardan olur, kim danışıb. Amma onun vəfatından, o fitnədən sonra deyərdi ki, sən mulənə ricələkum. Kişilərinizi bizə tanıdın. Yəni, ricəlləri də, yəni o isnadda olanlar. Kimdən götürmüsən? Və biləndə ki, o bidət əhlindən götürüb, tərk edərdik. Əhl-i sünnədən götürüb, onu da götürərdik. Yəni, o cür artıq ondan sonra nə başladı? İhtiyat başladı. Ma'mar ibn Ma'mar deyir ki, qalı kən ibn Davus gəlisin və gəl racun minəl mu'təzdir. İbn Davus deyir, oturmuş mu'təzlərdən biri gəlir və o danışmağa başlayır. Və danışan kimi Davus barmaqlarını qulağına keçirir. Belə, qalı ibn Eybunəyə, udxul isbəəkə fi udnəyə. Sonra oğluna deyir, sən də deyir, qulaqları tut. Lə təsmə min kələmi şeyi ə. Onun sözünə heç nə işitmə deyir. Qalı Ma'mar, yəni ənəl qalbi dəif, sonra işarə edir ki, qalb zəifdir. Və bundan sonra deyir ki, kim qulaq asmıyor sələflərin sözünə, sələflərin sözünə qulaq asmayanların aqibəti.
Yəni biz də burada söhbətdə yenə təkrarlayırıq ki, yəni cibimizdən götürüb ki, oxuyuruq. Sələflərin sözlərdir. Üstdən baş. Hə, yəni bax bundan sonra eşidəndən sonra insan yenə diqqət yetirməsə, səhlənkarlıq eləsə, yəni aqibət yaxşı olmayacaq. Misal olaraq fikir verin, sələflər bu cür tövsiyələr edirlər, yenə kim qulaq asmayıbsa, nə kimi aqibətlə rastlaşıb. İbn Həcər Rəhiməullah İsabə kitabında deyir ki, İmran İbn Hittanın tərcüməyi halı haqqında. İmran İbn Hittan Buxarinin ravilərindən olub. İmran İbn və Buxaridə, Buxarinin ravilər içərisində bir dənə xavaric varsa, o da odur. Və bir dənə xavaric olub. Çünki o vaxt xavaricilər yalan danışmağı kür saydılar. Yəni, yalan danışmırlar. Ona görə Buxar rəhməllah o şərtlərə görə bir dənə xavaricdən rəvayət edib hədis. Və Buxarədə bir dənə kim var? Xavaric var. Adı nədir? İmran İbn Hittan. İmran İbn Hittan. Və İbn Həcər rəhməllah deyir ki, bu adam deyir, sünni idi. Bu adam İmran sünni idi. Sonra deyir ki, əmsi qızı ilə evlənir. Və bilir ki, əmsi qızının əmsi qızı xavaric görüşündədir. Evlənir ki, onu o görüşündən qaytarsın, amma əmsi qızı onu öz məsəbinə çəkir. Öz əmsi qızı. Öz əmsi qızı. Çatır mı? Yəni, böyle ki, bu insan hədislər rivayət edən insan idi. Göz səhlənkarlıq elədi, qadın onu xavaric elədi. Yəni, məsələ ağır. Yəni, buna görə bu şeylər gətirilir ki, insan diqqətli olsun. Kim yəni qəlbini elə tənzif edərsə, hara gəldi qəlbini imkan verərsə söz dinləməyə, o qəlb salamat qalmayacaq. Muğayra deyir ki, Muhammed ibn Səib belə dedi. Gəlin deyir murciələrin yanına gedək, onların sözlərini eşidək. Qala fəmə raca hətta aliqa. Və sözlərini eşidəndən sonra deyir ki, artıq deyir, qəlbinə yapışmışdı. Biz bu sözdən bu sözdən qəlbinə girmişdi. Hə, onların söhbətindən. Kənə əsabına həmə yuridinə əminliyə hicranə cəmaati minəl ələmə və kənə dəlik yaxrimunu ilmən nəfiyə. Fikir burada, yenə Zəhəbi rəhəməullah İbn Aqlin tərcüməyi halı haqqında deyir ki, yəni bizim deyir yoldaşlarımız, məzhəb yoldaşları, hənbəli məzhəbindən olanlar, deyir, məni deyir müəyyən dəstədən, cəmaatdan çəkindirir, müəyyən alimlərdən çəkindirirdi və bu da deyir məni bir çox mənfəətli elmdən məhrum qoyurdu. Yəni o əhli o özün yoldaşları, yəni əhlüsünnədir ki, getmə də falan kəslərin yanında. Onun xeyri üçün də və bu da mən fikirləşdik öz-özünə, yəni məni çoxlu elmdən məhrum edir də. Və sonra Zəhəbi rəhməhullah deyir ki, "Kənu yənhəvnə an mücə mu'təzilə" və onu çəkindirirlər ki, mu'təzilənə oturmasın. Amma yenə deyir fikir verməzdi. Hətta və qafi sonra deyir onların hilə toruna düşdü və sonra deyir açıq-aşkar başladı Quran ayələrini yozmağa. Allahdan salamatçılıq istəyirik. Hətta ki, başqa deyir ki, İbn-i Bad da ən həzrə min mücəm bidəhçilərdən çəkindirdikdən sonra deyir ki, mən deyir, elə insanlar gördüm ki, onlar o bidət əhlini lənətləyirdilər, söyürdülər. Fəcələsum alə səbil inkar, onları inkar eləmək üçün, onları düzəltmək üçün belə deyir, onları rəddiyə qaytarmaq üçün onlarla oturdular və o qədər deyir, onlarla gözəl danışdılar, gizli hilələr, məkirlər, hətta deyir ki, onların hiləsinə düşdülər. Ki onları söyən lənətliyən adam çevir onlardan oldu. Səbəb nədir? Quran sünnə ilə danışırlar. Yəni başlayanda bilirsən Quran sünnə ilə danış. Görürsən nə gözəldir. Ondan sonra nədir? O zəhərini yerləşdirməyə çalışırlar. Deyib o fikir burada çox dəhşətlidir. İmam Zəhəbi rəhiməllah yenə siyarda. Çünki Zəhəbin kitabı o, əsas bu insanların tərcümü halı haqqındadır da. Deyib İbn-i Ruvay Rivandi. Mülhid olur, yəni ateist dəhri. Amma ondan əvvəl deyir, o rafizlərlə otururdu. Ona danlayanda ki, oturma rafizlərlə və o deyir ki, mən onların sözlərini öyrənmək üçün otururam. Və o qədər oturdu, axırda deyir, dindən çıxdı, ateist oldu. Dindən və millətdən çıxdı, deyir. Və ona görə deyir, insan, İslam'a da ən böyük gətirən zərərlərdən biri də belə mübahisələrdir. Açıq aydın görür, nələr var. Hətta bu barədə adəli bu kitabda nədir? Bir hissədir. Və bu barədə ayrıca kitablar var. Əhlüsünlə görür, mən nə qədər bu şiddətlidir ki, əhlüsünlə bu barədə kitablar ayrıblar. Yəni, məsələnin nə qədər şiddətli olmasın. Ona görə kim deyir, bir dəhtiyə salam verərsə, dinin yıxılmasına yardım etmiş olar. Başqa birisi deyir, mənim deyir, donuz və meymunla deyir, qonşu olmağım, bir dəhtiyə ilə qonşu olmağımdan daha yaxşıdır. Yəni, mən razıyam qonşumda donuz olsun, meymun olsun, amma bidətçi olmasın. Niyə? Çünki donuz danışmır əmrdə. Yəni, heç də geçmir. Amma bidətçi o danışır, bir-bir, o qədər sözlər deyir, artıq
nədir? Xəstələnmə. Ona görə ümumiyyətlə yenə yer gəlmişkən, yəni dəvətdə bax məqsəd nə? Bəzən görürsən insanın elmi yoxdur, ayıra bilmir də. Sən müəyyən o formula oyuna ayıra bilərsən. Dəvətdə məqsəd yəni insanları dəvət olunanı Allaha bağlamaq, Allaha yönəltmək. Yəni dəvətdən məqsəd nədir? İnsanın qəlbini hara yönəltmək? Allaha yönəltmək. Əgər sən baxdın, yəni müqayisə elə. Məqsəd budur. İndi gör, yəni bunların danışıqlarında insan daha çox Allahı sevir, Allaha bağlanır, yoxsa bu birilərin danışığındır. Aydınmı? Yəni sən bu ilə, yəni bir bax, elmin yoxdur, dərin elmin yoxdur, xırdalıqlarını araşdırma, bir dənə bax. Bunların danışığında insan biraz radikallaşıb, Allah da yaddan çıxır, düşülən insanların üstünə. Amma bir də var ki, insan düz Peyğəmbər s.ə.v dəvəti ilə olanda, insan artıq, nədir, Allaha yönəlir. Və o birilər desək ki, ancaq zikri olunan filan kəs belə getir, filan kəs belə gəldi, o düzgün eləmədi, o səhə aydın, bilir ki, səhvlər çoxdur. Yəni o danışmaqla, mən çayxanada oturdu, məsələn, misal üçün yətən, oturdu, sən dedin, mən dedim, o filan kəs birisi de, o düzgün eləmədi, o səhv eləyir, məsələ həll olur. Yəni ona görə fikir verin, yəni fitnə zamanı insanları əsas fitnədən qoruyan səbəblərdən, səbəblər, müəyyən səbəblər var, o səbəblərdən biri də insanların deyil, namaza yönəlməsi, ibadətə yönəlməsi və xüsusən də gecə namazına. Bax, fitnələr çoxdur və get-gedə də artır da və ona görə bax, belə tövsiyələrdir ki, yəni sələflərdən gələn insan özünü qoruması üçün bunları möhkəm tutmalıdır. Və fitnələr çoxaldı, insan nə etməlidir? Yəni çox danışmaq əvəzinə yəni ibadətini artırmalıdır. Ona görə çox təəssüflər olsun ki, yəni insanlar da ibadətini artırmaq əvəzinə nəyi artırırlar? Dedikodunu. Ha bunu hədisdən götür. Peyğəmbər sallallahu əleyhi və səlləm gecə oyanır və deyir ki, bu gecə nə qədər fitnələr nazil edilib və oyadın otaq sahiblərini, otaqdakıları. Deməli Peyğəmbər nədir? Fitnələr nazil edilib və oyadın gecə vaxtı, gecə namazına. İbadətə. Deməli, fitnələrlə olanda insan nəyə yönəlməlidir? İbadət namaza. İndi fikir verin. Məsələn, fitnələr nazil olur, problemləri də. Oturmuşum 10 nəfər çayxanada, stol arxasında, o düz eləmədi, o düz eləmədi, dedikodur da. 2 saat söhbətimiz getdi belə. Bir fayda da yoxdur ortada. Onun əvəzinə 10 nəfər qırağa çəkilərək dua etsə, ibadət etsə, namaz qılsa daha faydalı olmazdı. İnsan bir dənə düşünəndə də onu fərqi hiss eləyir. Amma şeytan isə onu göstərir ki, oturun belə, siz ümumiyyətin problemlərini həll edin. Çatırmı? Görürsən, çox dəhşət hilələr var ha, şeytanın. Bu cür hilələrə bax, danışdası şeylər çoxdur. Və ona görə həmişə məqsəd, bax, sən yəni, nədə imanın artır və sənin Allaha yönəlməyinə nə səbəb olur. Sən bax, belə söhbətlər işləndə daha çox sənin qəlbin sərtləşir. Və ibadətdən uzaqlaşırsan, yoxsa sünnəni düzgün məsələlər işləndə. Çatırmı? Yəni, ona görə, bax, tövsiyələr çoxdur. Xülasə olaraq, hətta dəvətin özündə də baxmalıyıq, dəvətdən məqsəd nədir? Nə üçün dəvət olunur? Nə üçün insanı dəvət edirsən? Məqsəd insanlar Allaha yönətməkdir. Amma insanlar var ki, məqsəd o deyil. Bilmirlər də və şeytan da elə başına oturur və deyir ki, sən haqq deyirsən. Mən bir tane sual demək olar. Hə? Axırıncı sual. Axırıncı. Bu Rəşad haqqında deyək, danışaq edək, dəyək ol. İnsanlar, biz insanlar barəsində danışmırız, hə? Biz barəşad etəyəm, məsələn, qulaqsırlar onun, məsələn, o Allah hökmünü ötəyəmi, o xütbələrinə də, yəni elm götürmək olmaz ondan. Kim yazıb ki? Yəni Rəşad dərslərində danışaraq o barədə. Ya o danışdığı şeylər problemli deyək, hızlı insanlar var, insanlar hələ səviyyəsi o dərəcəyə çatmıyor, onlar başa düşməyiz. İhlasla.com saytı tərəfindən təqdim olundu.